Salam gamerlar, mən Azıx Ranger. Nə lan? Bu nə? Nədir bu? Cross. Gedə. Gedə yandır, yandır, yandırmalıyam mən bunu, yandır. Yan. Bismillah. Dayı get. Dayı get. Nə lazımdır? Her abinden dalaşıyorum, her abinden dalaşıyorum. Tez gel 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 gel. Yok yok. Girebilmişsen etme. No. Piglet ne? Ben bunu yemedim. Pis pis bakın indi video başladı. Dayı gel. Dakika yatabilirim. Yatabilirim. O demeyi de öldürme olur. Yıldırım evime vursa yıldırım evim yanacak. Bir de gel. İnek spawn herhalde. Ah gözlü inek. Allah'ım çok korkuldular bir de gel. Başına bak. Her evrim ben niye cumdu? Tez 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 yat. Her evrim şey... Yok her evrim yok. Ben önce bildim ki sen öldürmeyi olur her evrim. Aaa. Mene ne istiyorsan? Ben çok çirkin ses çıkardır her evrim ne olur ya. Ne oluyor? Her evrim ne edersen? Yok. Ben takıldı eyleme eyleme değme mene yazıkam değme. Of. Yok. Yok. Nasıl oldu bu? Evimi dağıttı bir şeyim. Yok yok kehçim falan var orada. Ben niye buna vurabilirim? Buna ok değmir. Okey gel. Yok. Of, evimi dağıttı. Bir de gel. Yok. Bunu öldürme. Yemeği yemeliyim her evrin gözünde. Au yok aklına girdi ki bura pars atmak olar. Soruşmayın necə mən bunu bura tez bağlaya bildim. Onun için her evrin hadi bye bye. Ha, evim de aktı de. Nesi düştü ondan yoksa. Neydi bir deki evim pişim. Demin ki pişim öldü. Ne var demin ki pişim öldü. Balığı. Ne vurur ne vurur. Ne geçer evim var idi da. Gel bir de. Yok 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 beşlerim. Of. Her abri ne inirsen sen. Bütün beşlerim dağıldı. Bütün beşlerim gitti. Pişim. Her abri. Pişim olmazsa. Ne sen çıracan. Yerinde kaldı. Evim püskündedi. Keçim diridi. Keçim diridi. Bir şey diyeyim. Diri. Değil. Çoğunuz bir fikir verdiğine göre. Ne kadar dikkatli olmalısınız ki bunu görmüyorsunuz. Benim evimin yarısı gitti. Yarısı yok evim namusu gitti. Ve bunu çok pis içim ağrıyarak, ağlayarak, yaralanarak, sürünerek deyirəm ki, benim pişiyim de öldü. Oy Allah düştü. Gece inek öldürmeye, sonra ağaç kırmaya ve tez ev dikecek. Ama o balaca burada partladıldı. Herabrine göre ve herabrin. Bu belə prosta kalmayacak. Mən də səni öldürəcəm. Bilmirəm indi o təzdən əmələ gəlçi yoxsa yox. Təzdən əmələ gəlçi onu şap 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 zarta zord. Ama yaxşı ki mənim kəndlim. Sizə keçənci keçən idi. Yox. İlk bölümə baxanlar bilir ki mən çox yaxşı fox bacaram. Onun için sizə burada fox göstərəcəm. Yəni evi təzdən eləyəcəm. Mənə ilk lazımdı. Mənim ağaclarım var idi. Ağaclarım, ağaclarım. Ağac lan hardasın? 3 tane kaldı o kadardan. Balık da. Benim pişiğim. Muiza. Muiza. Yok adı öyle değil. Siz de komentarda adı koyuşuydunuz ona. O bu balığı her defa yiyirdi. Her geceler ben onu yedizdirirdim. O hele yatırdı. Mən size fox için lazımdır pal tahtası.
İyi bir de ah deyə al balı al balı onunla. İyi bir dənə torpaq. Əgər bilmirsə bu cəld necə olur? Diqqətlə baxın. Bizə lazımdır qızıl daş tozu. 7 dənə şirin gilə meyvə, run fənəri, izəncir. Və harda ev istəyirsə, bəs sizə başlayalım tutorial göstərəm. İndi harda ev istəyirsiniz? Məsələn buradan mən burada ev istəyirəm. Qoyursunuz belə palka, hər ki üzvüzü belə yapışdırıcısınız. Sonra buna da belə qızılla belə-belə fıradırsınız bunu. Belə bir şey olmalıdır. Sonra da lampəni də götürsünüz üstünə qoyursunuz. Belə. Burada indi dediyim sözlər deyirsiniz. Ey ruh eftik, ey ruh eftik, jominin onine. Ve indi ev əmər gəlməlidir. Baxay. Hım, dən, dən. Nəsə səhv elədik. Aa, bildim nə səhv elədik. Sən indi füləməlisən, day. 3 deyəndə mən jominin onine deyəcəm, sən də füləcəsən, okey? Bax, sən inovasyon alınmayacaq, onun üçün füləməlisən, day. 1, 2, 3. Jominin onine, ruh mənə eftik. Fülədin? Dedim də biraz indisə bərk fürə. İndi 3 dəqiqə mən nə bir yerdə həm sözlərimizi deyirik, həm də mən qutarandan sonra başlayırsan fürəmə, amma bərk fürəməlisən ki, bu işləsin. İşləməyəcək yoxsa. Haydi, getdik. 1 2 birinci fırranı belə şolili şolili. Deyirsən də yəqin mən onu bilirəm. İndi getdik. Romini monini, nonini şonini, ruh mənə eftik. Fürə indi bərk fürə, davay. 2 tak. Fürədin bərk. Ev əmələ gəldi. Oh my god, oh my god. Tak, ayaq səsi gəlir o deyə. Amma yaxşı fürləmişsən, evə hazırdır. Amma yarısına qədər o deməkdir bərk fürləməmişsən. So, evə giriş belədir. Qapını açırsan, ditdi. Burada balaca kuxnamız belə açılır, bağlanır. Burada ət, burada ət yeməklər pişir. Burada mənim köynəmizdən qalan işlər, bu evi tikmədən. Burada sizin ələfsə qaranfil. Komentarda siz buna nə ad vermişdiniz? İndi birazdan yatarım. Sən burada başqa yatmırsan. Sənin kravatın oldu. Yuxarı yox. Gələn fil, qazan fil. Gəl bura. Kravata ağıllı. Gələk buranı bağlayım onun üçün deyə. Hələlik mən buranı bağlayayım. O yuxarıya gələ bilməsin. Sonra hazırlayıb qutarandan sonra mən buranı eləyərim. Yoxsa qalxıcı, itici. Keçən bölüm mən sizə demişdim ki, ikinci bölümdə böyütdüyüm villager-a ad düşünün. Və bir də gələn fil, qazan fil, qadil. Bir dəqiqə girin, baxım nə ad qoyum, nə demişdim. Ad etiketimizə qazan far. Haydi, bismillah. Şo, qazan far. Alqış, alqış, hamı əl çalsan, əl çalsan hamı komentariyədə. Əgər sən də istəyirsənsə mənim heyvanlarıma ya da kəndə ad qoymaq komentariyə yaz. Bir də bir dəqiqə, bir dəqiqə, bir stop. Sən like qoymamısan? Niyə? Tez aşağı düş. Tez aşağı düş, yox. Gözləyəcəm. Mən gözləyirəm. Qədən fər, gəzdən fər, nə sən gözlədir. Get aşağı düş, tez like qoy. Tez like qoy. Məni yola vermə, qabağı da videonu çəkmə. Tez like qoy, gözləyirəm. Abunə də ol bir zəhmət. Təşəkkürlər. İndi evi çöldən göstərim. Bu bizim cadu elədiyimiz şeydir. Ev çöldən belə görsənə xerəbrin! Ay, orada xerəbrin var idi, yəqin gördünüz. Aha, buranı da mən belə bağladım ki, bir ana olaraq ki, yəni burada xerəbrin olub. Girməyə cadulanıb bura. Yəni mən buranı bağladım belə şamlarla. Bu şamlar qoruyur ki, bura xerəbrin bir də girməsin. Mən yeri bağlaya bildim əlimdə olub. Bloklarla! Orada gördüyünüz kimi biri işləyir. Biri neçə saatdir bir dənə dırkaya baxır, qalıb yazıq, donub. Bu da ki, neçə vaxtı qırılmır. Niyə qırılmır? Yəqin təzəsidir. Bu ev cadlanmış ev. Bu nə? Bir də dayanın. Belə ev var idi burada. Stop, stop, stop. Sala. Lan! Ey, dayan. Şəhəm, bu öldü. Yemək. Dayı, sən burada yaşırsan. Ah, çörək götür. Dəymə də donuz. Bu donuzda inəklər vırır, amma donuzlar mənə vırır. Ev bura niyə belə çürük, köynənmiş fasondur? Evin... Dayı, çıx bir deyə. Tak, adi kravat. Fu! Bir deyə. Stop! Tak. Bismillah. Digə. Hə. Nə? Nə? Bu nə ya? 1920. Şəkil? Hər bir üzə şəkil də qoya bilirsən.
Bu ne? Sen kimsen? Bu kim? 1920. Armor Victory. Bıçak zaten. Kitap. Kitap. Yine adı yazılmayıp. Tak. Steven kitabı. Sentyabrın seher günü. Mən bilmem bura niye yazıram. Yəqin mən təkəm deyə. Yaxşı. Bu kənddə adi gün idi. Mən dostlarımla şəkil çəkdirirdim və səs eşitdim. Mənim dostum Kevin. Kevin tanımadığı adamla danışırdı. Yəni bilinməyən bir adamla danışırdı. Onlar danışırdılar. Səhifə cırıqdı. Səhifə cırıqdı, səhifə axı yerindədir. Tak, oktyabr. Uca oktyabrdı. Burada bir ay keçdi yəni. Yəni burada bir ay keçdi, amma burada nəsə yazılmışdı, cırıqdı. Yəqin burada səhifəsini tapa bilərəm. Mən yatırdım. Və Kevin otağıma girdi. O mənə hirsli baxış baxdı və məni öldürdü. Nə? O məni öldürdü, bıçağın adını qalibiyyət qoydu. Nə? De həmin o. Mən ilk həm də işlənilib fikir versəz bu bıçaq işlənilib. Qırağda baxın bu yaşda belə xətt var. Bu işlənilib. Burada hər şey yəqin kitab var, davamı bunun. Bu kimdir? Bu Kevin'dir yoxsa? Burada kitabda baş saldığı kimi Steven həm də bu Steve. Steve burada nə daxil? Bir dəqiqə burada indi həbli puzzle'dı. O deməkdir, Herabrin əslində o vaxtı burada dedik kimi onda? Kevin Steve'i öldürməmişdən qabaq Herabrin əslində Steve idi. Yəni adi bir villagerlardan biri idi. Mənim beynim bura çox yandı. Burada həm də ilk strançada dedik kimi dedik ki, mən villager'a şəkil çəkdirirdik. Deyə yəqin bu şəkil çəkdiriblər də. Buydu, budu, yoxsa dey bunlardan danışırdılar və amma bu kimdi, yaxşı, bu kimdi? Ən yaxşısı mən gedim. Bunu da qırım yerinə qoyum, güya heç mən bura görməmişəm, nə də tanımışam. Herabrin, sən əslində Steve idin. Herabrin əslində saf bir şeymiş. Biz isə yazdığı şey eləyirdik. Pis baxırdı. Əslində o deməkdir, hər şeyin arxasında Kevin durub. Ona bu Kevin kimdir? Mənim beynim gündən günə bu Minecraft dünyasında çox da pis yanır. Salam Qazanfar. İndi bunu da bura qoyaq. Bilirsən bugün nə olub? Qazanfar. Pəncərədən dostlarla danışırsan. Qoymuram sən nə qədər deyim, olmaz, olmaz. Onlar fakirdilər. Görmürsən evləri yoxdursa, hər şey var burada, yeməyin, otların falan. Əkbecər də. Belə bunu unutdum demək. Ev tikəndə burada mənə göydən bir şey düşdü. Sözünə sələm anasında göydən düşdü. Mən indi fikir verirəm. Bir dəqiqə çölə çıxım, bir şey baxacağım. Sürət? Sürət və gecə görüntüsü 2. Oha! Yox, F3-də işləmir. Vav, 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 vav. Aha, craftı yoxdur. Deyək, soqa... Qazanfarın ayağı çıxdı. Sən nə qədər yekəsən? Buradan həm də fikir versəz, mən belə bir yol elədim yuxarıda. Xınağa, Herabrin! Ayda, bura cadulanı baxı. Girsəm cadulanacağım, amma girməliyəm. Almazlarımı da burada saxlamışam. Hello? Yıldırımı gördünüz göydə? Danışığımı itirdim, bir de evə. Allah Allah, Allah Allah Allah, evə, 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 evə. Göyə bir saniyə bil ildırımırdı, amma ildırımın səsi heç gəlmədi. Təzdən ildırım vurdu, bir də təzdən ildırım vurdu. Deyə. O nə? Bu nədir? O nə? Stop, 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 stop. Ayda, bu nə olur? Dakika, səs, səs, səs gəlir, səs gəlir, səs gəlir. Kimsə qaçır həm də. Qorxuram həlifə çıxmaya, amma çıxmalıyam ki, çünki zombilər mənim villagerlarımı öldürə bilərlər. Getdilər. Nəsə, çox sakitçilidir həm də. Gəl. Villager diri qaldı, ye! Səs gəlir! Səs, gir, gir, gir! Kimsə? Ürək döntüsü, ürək döntüsü. Yox, yox, gecəsəm. Hər? Yox, yox, gəlmə, yat, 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 yox, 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 yox
Çekine yeke bir şey düştü. Allah'ım gelir. Gelir. Gir. Bu yayın kırabilir. Ne olar? Dayı çık. No. Sen ne sen bela? Ne sensin? Yat. Yatabilmeden. Çevikliyim. Gitti. Bu ne? Aramalıyım. Dayı çık, bir zahmet çık indi. Kazan farımdan uzak dur. Çık çölə. Sen? O belə qovalar insanı. Çık, qorxma qazan far, Aa, o deyik işindən çıxdı. Ha. Übiri qara pəncərəmi qırır. Mən indi bu ikisini onda qoyum bura. Ən yaxşısı. Bunu da yoxlamaq istəyirəm bu bıçağı. Həmin o Kevin hansı ki, hər birini öldürdüyü bu legendar bıçaq. Yandıra bilir. 3, 4, 5, 6, 7. 7 udara. Belə olub onda. Herabrin yatmışdı meyit kimi. Kevin də gəldi, bir dənə elə təpəsindən vurdu, o da öldü. Anladığıma görə. Bunu qırım, bura heç kəs girməsin. Nə zombi, nə bir şey. Mən bildim o niyə gəldi. Bura axı cadlı yerdi. Mən girdim, o da gəldi. Cadlandım. Gələn videoda öyrənci, o ev kimin idi? Kevin Herabrini niyə öldürdü? Və əsas sual. O ax kim idi və niyə mənim dünyama gəldi? Bu sualların hamısına cavab öyrənmək istəyirsənsə tez aşağı düşüb abunə olub like qoymağı unutma. Çünki gələn video yaxınlıqdadır. Bye bye.